ərzində və ikisindəki cəngəcə Ermənistan silahlı qüvvələrinin bölmələri cəhbənin müxtəlif istiqamətlərində Azərbaycan ordusunun bölmələrinin yerləşdiyi bölgələri və yaşayış məntəqələrimizi müxtəlif silahlardan, o cümlədən artilleriya və raketlərdən atəşə tutub. Düşmən əməliyyatları əsasən cəhbənin Ağdam, Xocavənd və Qubadlı istiqamətlərində davam edir. Müdafiə olunan düşmən bölmələri cəhbənin bəzi istiqamətlərində şəxsi heyət və hərbi texnika da itki verərək geri çəkilməyə məcbur edir. Düşmənin silah, sursat, ərzaq ehtiyatları tükənmək üzrədir. Avtomobil və digər hərbi texnika üçün ehtiyat hissələri çatışmır. Sutka ərzində cəhbənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi və hərbi texnikası məhdudiyyətlər sıradan çıxarılır. Noyabrın 2-sinə keçən gecə isə Ermənistan Silahlı Qüvvələrinin bölmələri, Ermənistan-Azərbaycan dövlət sərhədində yerləşən bölmələrimizin mövqelərini minatan və atıcı silahlardan atəşə tutdu. Müxtəlif vaxtlarda Ermənistanın Novomeryan, Bird, Qardiniz rayonlarından, Azərbaycanın Qazax, Tovuz, Daşkəsən rayonlarında yerləşən hərbi bölmələrimizin mövqeləri düşmən tərəfindən atəşə tutdu. Düşmən, cəhbənin Zəngilan istiqamətində də mövqelərimizə hücum etməyə cəhd göstərib. Noyabrın 1-də gün ərzində Ermənistan-Azərbaycan dövlət sərhəddinin Zəngilan rayonu sahəsində Ermənistan silahlı qüvvələrinin bölmələri hücum etməyə cəhd göstərir. Düşmən bu istiqamətdə bir sıra əlverişli yüksəklikləri ələ keçirmək məqsədi ilə minatanlardan və müxtəlif iri çaplı silahlardan istifadə etməklə bölmələrimizin mövqələrini atəşə tutur. Düşmənin hücuma keçmək niyyəti bölmələrimiz tərəfindən vaxtında aşkar edilib və həyata keçirilən uğurlu əməliyyat nəticəsində qarşı tərəf ciddi itkilərə məruz qalıb. Döyüş nəticəsində canlı qüvvə sarıdan 30 dəqiq itki verən düşmən Ermənistan ərazisində geri çəkilməyə məcbur edilib. Bölmələrimizin şəxsi heyətinin sayıqlığı nəticəsində mövqələrimizə havadan hücum edən düşmənin Su-25 döyüş təyyarəsi də məhv edilib. Noyabrın 2-si səhər saat 6-dan başlayaraq isə Ermənistan silahlı qüvvələrinin bölmələri Ağdam və Ağcabədi rayonunun kəndlərini artilleriya atəşlədi.